Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Rusiya Prezidenti Vladimir Putin Ukraynanın Donbas vilayetinde təcili hərbi əməliyyatlar keçirməklə bağlı xalqına müraciət edib. Onun sözlərinə görə mövcud şərait Rusiyadan bu addımı atmağı tələb edir. O qeyd edib ki, Rusiya Federasiyasının planlarına Ukraynanın işğalı daxil deyil Ukrayna hərbiçilərinə müraciət etməliyəm. Siz xalqa and içdiniz. Sizi dərhal silahlarınızı yerə qoymağa çağırıram.